Salam, hər vaxtınız xeyir olsun, hər birinizə xoş gördük. Novruzun bir addımlığında hər birimizə xoş günlər gətirsin Novruz, bol-bol gözəl anılar gətirsin inşallah. Canımız sağ olsun, sevdiklərimiz hər zaman yanımızda olsun. Sevgi dolu günlər arzulayıram. İndi isə keçək hazırlanma qaydasına. Bugün Novruzun atributlarından olan, uşaqların ən sevimli hədiyələri deyərdim olan Novruz yumurtalarını hazırlayacağı. Bilirsiniz, bu falqalar satılır. Adi klok formasındadır. Yəni bunların hər birini kəsirik bu formada. Mən bu falqanın bir dənəsini 10 qəpiyə almışam. Ən sevdiyim falqalardan oldu. Çünki sırf Novruza aiddir. Yəni qədimi ornamentlər eyni zamanda necə deyərdim? Novruz atributları hər biri üzərində var. Bunları keçirdirik, çalışırıq ki eyni olsun, yəni yuxarıda aşağıda olmasın və bunları qaynar su içərisinə qoyuruq və üzərinə qaynar su əlavə edirik. 2 yumurtadan bir qaynar suyu dəyişmək lazımdır, o zaman yaxşı olmur, mütləq şəkildə suyu dəyişərək edin. Həqiqətən çox gözəl alındı, mən çox bəyəndim bunu, bir neçə ildir bu cürə gözəl falqalar görmürdüm. Bunları çox bəyəndiyim üçün aldım. Siz də alın, istifadə edin. Həqiqətən süfrələrə çox gözəl bir naxışdır deyərdim. Qeyd edim ki, səhifədə digər yumurta bəzəmək, yumurta boyamaq reseptləri də var. Onlara da izləyə bilərsiniz. Maraqlı ideyalar var. O videoların da hər birini bu videoda qeyd edəcəm. Onları da həmçinin izləyərsiniz. Gördüyünüz kimi hər birini bir-bir göstərirəm ki, Novruzun bütün adətləri var üzərində. Əgər videomu bura qədər izlədiyisəniz, videoya like atmağı unutmayın, abunə olmağı unutmayın. Videonu yaxınlarınızla da paylaşa bilərsiniz. İnşallah ki, yeni videolarla qarşınıza gəlməyə çalışacağım. Hansı videolar kanalda görmək istəyirsinizsə, şərhlər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Yeni videolarda inşallah görüşmək üzrə. Özünüzə yaxşı baxın. Gününüz xoş keçsin. Hələlik.